Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərim. Bugün sizə Romanı qəsəbəsində ev təqdim edəcəm. Safxoz Romanı qəsəbəsindədir. Yaşayışda həyət evidir. 1,5 sotda yerdən kürsüdə tikilib. Bu evin qonaq otağıdır. Qiyməti 36.500 manatdır. Real alıcı olarsa qiymətində də razılaşmaq mümkün. Evin hər tərəfi yaşayış yeridir. Bir daha qeyd edirəm, ev Safxoz Romanı qəsəbəsində yerləşir, düz məktəbin yanındadır. 163 nömrəli marşrut yoluna da yaxın məsafədədir. Evin hər tərəfi yaşayış yeridir. Qazı, suyu, ışığı, evin bütün kommunal xəttləri mövcuddur. Kombi xətti çəkilib. Əlavə məlumat üçün buyurub zəng edib məlumat ala bilərsiniz. Evin sənədi, bələdiyyə qeydiyyat yoludur. Bu evin sanitar qovşağıdır. Bu isə evin mətbəxidir. Qiyməti bir daha qeyd edirəm. 36.500 manatdır. Ev gördüyünüz kimi 7 daş kürsüdədir. Sadəcə evin kürsüsü evin içərisindən verilib. Yəni həyətdən baxanda elə görsənir ki, sanki evin kürsüsü yoxdur. Ancaq ev kürsülüb. Bura evimizin həyətidir. Bu da evin çöldən olan görüntüsü. Səhifəmizə dəstək olmağı unutmayın.